Şirin qardaş. yeyək, şirin konuşaq. Şip-şirin evdən sizləri tanış etməyə gəlmişik. Sözün əsl mənasında gözəlliyidir. Yəni istirahət Əvvəl hardadır? Maşdalada, Maşdağanın harasında? Notariusa tam yaxın ərazi. Maşdağan notariusunun arxasında. Hal-hazırda evin mətbəxindəyik. Xanımlara dolma olan ərazi. Hamısını da qoyub gedir hələ. Bəh, bəh, bəh. Qonaq otağı kvadratındadır maşallah. Genişdir. Evdə nə görürsünüzsə, hamısı evdə qalır. Hə? Aparmayacaq, Heç nə qardaş. Oo. Xaricdən gəlib ev sahibi. Deyir tikdim qoydum, heç yaşamadım. Gəlmişəm deyir satım, çıxım gedim. Artıq deyir yaşamadığım evdir. Niyə qalsın ki? Gözəl. Keçək qonaq Koridordan otağına. keçib Gəl evin inşallah. qonaq otağına. Bir dənə daha bir çək də, bax gərək insanda belə zövq olar. Çox gözəldir. Şəbəkə pəncərələr, qoşa divarı, kombisi, hər otağın kondisioneri, hamısı evin pilusudur. Babək, 257 kvadratdır. Bax, Vay. gördüyünüz ev 257 kvadrat. 7 Bax, sot torpaq sahəsində. Hətta bu da qalacaq. Yo gidecek. Gedək oradan. Evet. Gördün ki? İnşallah musiqi sədaları gəlsin evimizdə dostlar. Gəlin. Burada belə bir dənə yataq otağı. 3 dənə yataq otağısı var. Nə görürsünüzsə evdə qalır. Hamısı qalacaq dostlar. Burada belə sanitar qovşağı. Hələ ev nə boydadır maşallah. Həqiqətən otaqlara hələ bax. Yüksək Yataq səviyyədə təmin otağına. olunub şəxsi tikili evdir. Paltarını götür gir yaşa. Bir dənə Allah sənə pul yetirsin. Paltarını götür gir yaşa. Nə nəm var burada, nə burada qır var. Nə bilim evimiz su bastı, sel bastı. Bura maşdağadır. Maşdağanın ən quru bir yeridir. Yataq otağını götür. Güllü çiçəkli. Ən quru yeridir. Havası çox gözəldir. Ümumiyyətlə dostlar, Maşdağa çox bərəkətli bir ərazidir vallah. Özü də Notariusun arxasındakı həm şəhərə yaxın, həm də Maşdağanın bura gözüdür. Həyəti də ki 7 sotun içində. Sənəd kupçadır, ipoteka, kredit hər birinə də yararlı. 7 sot 7 sot az deyil. Bir dəqiqə evlərin hamısı 2 sotda tikilir. Bunun 7 sot torpağı var. 250 kvadratda ev. Bəli. Gəl mənim qardaşım, yaxın gəl. Qapılar da açıq yoxdur. Çünki açırsan, qapılar üstünə açılır. Taybatay. Hələ bir ev küçük görünüşü gəl qapıdan götürək. Bir də buradan götür. Bax, setka da var. Qəşəng. Manqalda indi kim alarsa tikər orada. Amma belə müvəqqəti idarə eləmək olar manqaldan. Yəni belə dəmirdən var. Bax, canavar da oturub burada. Ha, pişik balası doğru. Canavar da buradadır. Baba, bu evi pazmal da topluyur ya, pazmal da topluyur. Tez yoxdur baba, neysə. Ha? Dostlar, ağac, bir neçə meyvə ağacı var. İstəsəz hansı ağac könlünüzə yatır təkrar Əkə əkib bilərsiniz. becərə bilərsiniz. Yer var. Bu da bar gətirib, inşallah bir aya, yəni dərib bunu, yəni İnşallah elə müştəri alır bizdə məhsul. Əlaqə nömrəmiz səhifəmizdə qeyd olunur. Qiyməti 176 min manat satışa. Ay maşallah. Hələ hərəkət bu böyümdəki yerinə bax. Burada da nə qədər belə yer var, sanitar qovşağı var. Yəni burada olmayan heç nə yoxdur. İt üçün, heyvan üçün bax belə damımızda mövcud. Bu da qalın. Amir belə ev yoxdur. Həyətdə sanitar qovşağı da var, kombixanası da var. Dostlar, bəyənin.